Sanki nağıllar aləmini xatırladan bu ev 20-ci əsrin əvvəllərində Balaxanı qəsəbəsində inşa edilib. O dövrdə Balaxanı Bakının neft mərkəzlərindən biri idi. Elə bu ev də neft milyonçusunun evidir. İndi bu evlərin yaşı 100-ü ötüb. Freskalı evlərdən birinin sahibi Üzeyir Day deyir, bu ev ona babası Rəcəbəli Əbdüləlioğlundan yadigar qalıb. Ev 1910-1913-cü illərdə tikilib. O zaman Rəcəbəlinin 24 yaşı olub. Babam o vaxtı bağları olub. Bu xonçaları, taxtaları prisindən geçirdilər. Yəni limandan geçiriblər taxtaları hamısını. Gəlib görüb ki, taxtaları xırdı-xırdı doğrayır usta. Deyir, ay kişi neynirsən? Deyir, Xozeyn, sən çıx geçkilən bağa, 6 aydan sonra gələrsən, görərsən neynirsən. Deməli, bu xonçaları o vaxtı o taxtalardan xırdı-xırdı doğranıb, çərçivə düzəldir. Üzeyir dayı deyir, evin naxışlarına zərər gəlməsin, qədimliyini qoruyub saxlasın deyə heç bir bərpa işi görməyib. Divarlara bəzəyən freskaları yağlı boya ilə çəkilib, tavan isə kətan və güzgülərlə işlənib. Görənləri valih edən taxçalar və divar içi sobalar bu evlərin qədimliyini özündə daşıyan ünsürlərdən biridir. Burada qıraqlarda da güzgü olub, ortada da güzgü olub. Deməli, 12 şamdanlı lüstr olub, ortasında da ki, nöğüt lampası. O şamdanları yandıranda, deməli, o güzgülər əks verir. Biraz da işıqlandırıblar evi. Balaxanada belə evlər çox olub. 1941-1945-ci illərdə bəzi evləri yiyəsiz qaldığı üçün dağıdılıb, taxtaları isə odun əvəzinə istifadə edilib. 9 evdən cəmi 3-4 freskalı ev bugünümüzə kimi gəlib çıxa bilib. Hadiyev Hacı Vüzirxan məhsus olub. O, 1905-ci ildə bu ev tikilib. Deməli, babam mənim neft milyonçusu olub. Balaxanın qəsəbəsinin turizm mərkəzinə çevrilməsi layihəsi çərçivəsində qədim yaddaşı olan evlərin bərpa edilməsi gözlənilir. Özlüyündə bir sənət əsəri olan bu ünvanlar turistlərin də böyük marağına səbəb olur. Nərmin Kamilova, Rizvan Əkbərli, Rəhilə Rafiqqızı, İTV Xəbər.